YouTube kanalımıza abone olun. Quba rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Quba-Xaçmaz yolunun Zərdabi qəsəbəsindən keçən hissəsində qeyd alınıb. Quba rayonunun Alekseyevka kənd sakini 1973-cü il təvəllüdlü Kamil Allahverdiyevin idarə etdiyi VAZ-2107 markalı avtomobil yoldan çıxaraq ağaca sırpılıb. Avtomobildə olan 3 nəfər hadisə yerində dünyasını dəyişib. Xəstəxanaya çatdırılan 2 nəfər yaralıdan birinin həyatını da xilas etmək mümkün olmayıb. Qəza zamanı xəsarət alan digər yaralının da vəziyyəti ağırdır. Faktla bağlı araşdırma aparılır.